Salam, sabahın xeyir olsun Tural, hər vaxtın xeyir. Ətraflı məlumat verdin, həqiqdən də dediyin kimi saat 10-dan etibarən fanzonanın qapları açılıb. Saat 12:30-dan etibarən isə artıq Formula 2-də sərbəst sürüşlərə start veriləcək. Biz hazırda Formula 1-də, Formula 2-də bizim trasımızda əsas hadisələrin baş verdiyi məkanlardan birindəyik. Start-finish düzlüyüdür bura. Operatorumuz da təqdim edəcək. Məhz bu uzun düzlük Formula 1-də təqvimdə bütün yarışlar arasında ən uzun start düzlüklərdən biri sayılır. Məhz dediyim kimi burada ən maraqlı hadisələr baş verir və yeri gəlmişkən bura nəinki ölkə mediasından, yerli mediadan, ümumiyyətlə xarici mediadan da kütləvi informasiya vasitələri, televiziyalar çox da buraxılmır. Yalnız eksklüziv yayım hüquqına malik televiziyaları bu sahəyə buraxırlar. Biz də hazırda buradayıq. Çünki dediyimiz kimi eksklüziv yayım hüququ Azərbaycan televiziyası və İdman TV-yə məxsusdur. Son hazırlıqlar gedir. Maraqlı görüntüdür. Biz race control maşınını izlədik. Trasın hər bir hissəsini, hər bir santimetrini diqqətlə yoxluyurlar, araşdırırlar və dediyim kimi bugün saat 12:30-dan etibarən Formula 2-də artıq sərbəst sürüşlər. Ardınca isə Formula 1-də günorta saat 15:00-dan etibarən sərbəst sürüşlərə start veriləcək. Yəni, bugünün proqramı təqvimi əsasən bununla bağlıdır, amma gün ərzində hər hansı bir yeniliklər olarsa, komandalarla bağlı yeni xəbərlər çıxarsa, biz bunu hər idman xəbərin və yaxud da ki, Azərbaycan televiziyasındakı xəbərlərin hər buraxılışında bu barədə ətraflı məlumat verəcəyik. Hələlik son məlumatlarımız bunlardır. Fərid, sənə daha bir sualım var. Mən bilirəm ki, hər zaman Bakı trekindən əvvəl bu pilotların öz aralarında da bəzi söhbətləri olur və onlar Bakı trekini həyəcanına görə çox sevirlər, çox xoşlayırlar. Bilirəm ki, onlarla ünsiyyət imkanı da olub sənin. Bu dəfə nə fikirdədirlər? Darıxıblar yəqin paytaxtımız üçün. Həqiqətən də bu belədir. Çox yaxşı müşahidə aparmışsan sən. Xüsusən də dünən burada McLaren pilotları ilə görüşmək fürsətimiz oldu. McLaren komandası məlumat üçün deyim kimi bu mövsümə, yeni çempionata heç də yaxşı başlamayıb. İstər Lando Norris olsun, perspektivli və ən istedadlı pilotlardan olsa da mövsümə bir o qədər də yaxşı başlamayıb. Və eyni zamanda Daniel Ricciardo, avstraliyalı pilotla bu mövsümdə çox da yaxşı, yəni ondan gözlənləni hələ ki verə bilmir. Amma dünən onlarla ünsiyyətimiz oldu və çox pozitiv yanaşırlar həmişəki kimi Bakı trasına ümidləri hədsiz böyükdür. Çünki burada bizim trasımızın əsas unikallığı ondan ibarətdir ki, istənilən pilotun burada qalib gəlmə ehtimalı var. Yəni, ən zəif komandanın, çempionatın ən zəif sürücüsünün belə burada qalib gəlmə ehtimalı var. Ona görə də McLaren sürücüləri də mövsümə pis başlasalar belə, bura tam olaraq kökləniblər. Qələbə qazanmaq əzmindədirlər. Özə xatırlatmaq istəyirəm ki, Daniel Ricciardo'nun bu mənada hətta şəxsi təcrübəsi də var. Üzdür keçmiş komandasında olmuşdu. Red Bull komandasının heyətində burada qalib gəlsə də, amma hər bir halda karyerasında burada bu trasda qalib gəlməyi bacarıb. Yəni, nümunə kimi onların adını çəkə bilərəm. Digər pilotların hamısı da burada təbii ki, çox iddialıdırlar, istəklidirlər. Biz də təbii ki, yarışın başlanmağını və pilotların çıxışlarını, məharətlərini gözləyirik.